namazın qəbul olmasına mani olan. Bax, cavanlar qulaq assın. Mən nəzərə. Hədisi nöqtə bir nöqtə deyirəm, tərcümə edirəm. Mən nəzərə ilə əbəvəyhi. Kim atasına, anasına baxa. Nəzərə maqit. Hirsdən. Hirsdən. Anasına, atasına baxa. Və huma zaliman. Baxmayaraq ki, anası, atası təqsirkardır. Hədisə baxın. Adamı həqiqətən çökdürən hədisdir. Ya, dizlərini qoyur yerə. O hirsləndirib səni. Atan hirsləndirib səni. Anan səni hirsləndirib. Sən baxırsan anava tərs sərs, atava tərs sərs. Ləm yəqbəlullah ləhu səlatən. Namazın qəbul olmaz. Axı mən hirsləndirib, qəbul deyil. Hərdən mənə gəlib deyirlər ki, işlərimdə biraz yaxşı deyil, ara yerəm alınmır. Deyirəm, ana, ata, birinci sözüm bu olur. Birinci söz deyirəm, biri də olur. Ay, yox, ey, anam, atam məndən razı. Deyirəm, qardaş, sən məsələyə biraz dəqiq bax. Ola bilər bir dənə xırda bir əməlin olub. O da bir mani olub ki, işlərin hamısı darmadağın olub. Mən, əgər dinləyirsinizsə, bəzi vaxtlar insanın işlərinin kilitlənməsi, hansı qapıya gedir, bağlanmasının səbəbi anatadır. Gedin halallah şuna da, ana inatayla. Bir dənə belə gözü belə edirsən, aləm deyir bir günü. Dostlardan biri deyir ki, bir qardaşın başına gəlmişdi, deyir ki, deyir, istəndirdi anam məni, hirslənib cavab vermək istədim, sıxdım özümü bir tər, dişlərimi qıcadım, belə sıxdım. Amma üzümdə deyir, belə hirs, bir tər qaçdım, çıxdım oradan, getdim. O qədər başladım şükür eləməyə ki, şükür ki, cavab qaytarmadım. Amma o gün ərzində başıma içindən problem gəldi və işarə də olundu mənə. Mən onda anladım ki, Allahın məndən gözləntisi nəinki ona cavab qaytarmamaq imiş. O dişlərimi sıxmamaq imiş. Ona hisslə baxmamaq imiş. O imiş. Məndən onu gözləyirdi. Necə ki, İbrahim Peyğəmbər ki var idi ya, İsmaili bıçağla kesməli idi. Bıçaq kesmədi ya, hissləndi, vurdu bıçağı divara. Niyə kesmirsən? Deyir, İbrahimin imtihanı o idi. Sevinseydi oradakı ya, nə yaxşı kesmədin, çıxmazdı imtihanına. Hisslənməli idi. Niyə kesmirsən? Allah məndən iş tapışırıb. Adam var axı, o bir dənə, belə deyir də, bir dənə iş tapışırıb. Arzusu budur, geçsin, alınmasın. Gəlir, alınmadı. Ya kardeş, git alınmadı, bir başka yere kapındı. O tarafa git. Hele bir hoşluğu ki işi yaratmasın, gelsin desin, alınmadı. Hele bir sevinir, bundan da lezzet alır. Necə alınmadı, bir şey alındır da. İbrahim'in de imtihanı oydu. İndi bunun da imtihanı da o kardeşi, mənim de imtihanım bu idi. Hiss yaranmasın üzümdə. O yaranda Allah içində neymət əlimdən alırdı. Onda anladım ki, gecə ilə gəldim anamdan, öptüm üzünü, sıxdım bağrıma, qucaqladım, ana bağışla məni, qayıtdım, getdim evimə. Bax, belə insanlar da var həyatda. Əgər anaya, ataya hirslə baxsan, nə olar? Namazın qəbul olmaz.